Qarabazarda dəyəri 5 milyon manat olan 151 kilogram narkotik vasitə ələ keçirilib. Fevral ayı ərzində narkotiklərin qanunsuz dövriyyəsinə qarşı Bakıda və bölgələrdə 40-dan artıq əməliyyat keçirib. Nəticədə 52 nəfər saxlanılıb. Onlardan 10-u ölkə ərazisində narkotiklərin tədarükü ilə məşğul olan şəxslərdir. Məlum olub ki, əksəriyyəti qeyri-qanuni yollarla İrandan gətirdikləri narkotikləri paytaxt ərazisində satmaq niyyətində olublar. Masallı rayonunda keçirilən əməliyyat zamanı dəstə üzvlərinin müqavimət göstərərək qaçmaq cəhdinin qarşısı alınıb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Şəhərdə gətirib atmalıdır.